Salam dostlar, hər vaxtınız xeyir. Bugünlərim sizinlə birlikdə Mary və Jock çaylarının orijinal olub-olmadığını bir neçə faktlarla, sübutlarla sizə göstərəcəm ki, siz də əgər almışsınızsa bunun orijinal olub-olmadığını yoxlayın mütləq. Çünki əks təsirini yaşamışam, ona görə də sizə tam açıqlayıcı məlumat vermək istəyirəm. Birincisi, mən daha öncə və illərdə öncə Mary çayından istifadə etmişəm. Üstündə holoqramı var, gördüyünüz kimi. Bu əlimdə olan çay, saxta olan çaydır. Bu isə Jox, yenə də gördüyünüz kimi holoqramı var. Amma bu orijinal olan çaydır. Sizə fərqlərini göstərəcəm. Çay qoymuşam qaynamağa. Gözünüzdən görünəcək dərəcədə fərqləri var. Birincisi, məndə olan dəyişiklikləri deyim ki, mən hardan bildim ki, bu Mary çayı saxtadır. Bu Mary çayını normalda mən içirdim. İlk dəfə alanda orijinal idi. Daha sonradan isə başqa bir xanımdan almışdım ki, adını çəkib onu antireklam belə ən gözəl reklam olduğuna görə reklam etməyəcəm. Bu çayı alanda ilk aylarda birinci ay 6 kilo 600 gram çəki atmışdım və normal şəkildə arıqlayırdım, çayı içirdim, susuzduyurdum və çayda hər hansı bir qəribə dad gəlmirdi. Son ayda aldığımda, ki mən bunu ödənişlə almışam, pulunu verib aldığım çay olub, bunu istifadə eləyəndə gördüm ki, ağızda qəribə bir dad var, halsızlıq yaradır, təzimi dəhşətli dərəcədə oynadır və bunu son dəfə içib idmana gedəndə, mən normalda bunu içib gedirdim idmana, orada idman falan eləyirdim. Yəni bu şəkildə həyat səhər tezən dururdum, içirdim və axşam içirdim. İdmana getdim son dəfə, bunu qəbul etdikdə, mənim təzimi dəhşətli dərəcədə aşağı saldı. Demək olar ki, mən haradasa yarım saat 40 dəqiqə falan yerimdən tərpənə bilmədim. Çünki əlim ayağım əsirdi bildiyiniz, ürəyim dəhşətli dərəcədə tez döyünürdü. Bundan sonra başa düşdüm ki, bu çayda nəsə anormallıq var. Çünki mənim izləyicilərim də məndən görüb gedib Pərmi xanımdan almışdılar və dedilər ki, təzimi çox pis təsir eləyir, təzimi oynayır, halsızlıq verir, sizdə bu hal varmı? Dedim, məndə yoxdur. Çünki həqiqətən olmamışdı. Bu saxta çayda isə eyni şeylər oldu. Arifədən getdim, Dioksu aldım. Dedim ki, Arifə, həddinə dəyməsin, amma yoxlayacağım. Ki mənim ətrafımda bütün qohumlarımda illər öncədən Arifədən Dioks alıb, amma mən Arifədən ilk dəfə idi Dioks götürürdüm. Deyəcəksiniz, biri Meril, biri Dioksu, heç bir fərqi yoxdur. Alvinadır, Merildir, Dioksdur, Melisadır, digər bütün çayların hamısının tərkibi eynidir. Görmüşsünüzsə, rəngi də eynidir. İndi sizə bunlardakı fərqi başa salacağım. Birinci səfər çaya tökəndə, yəni daha doğrusu suya tökəndə, çayı düzəldəndə çox gözəl köpüklənirdi Meril çayı, əvvəllərdən aşıram. Daha sonra isə gördüm ki, bu paçkanı alanda Mary çayı nə köpüklənmir və köpükləndiyi halda da kənarında sap-sarı ləkə kimi bir şey yaranır və çox bərbad iyi gəlir, içiləsi vəziyyətdə deyil. Eyni zamanda adamı susatmırdı. Yəni, nə etsəm də ki, susamaq üçün, normalda mən gündə 3 litr, 4 litr su qəbul edirdim bu Mary-nin içəndən sonra, amma bu məni qəti sürətlə susatmırdı. Amma dioksu da hal-hazırda elə deyil, dadı da yaxşıdır, iyi də yaxşıdır, çünki aldığım çayı, Mary-ni heç sevmədim, çünki iyi də bərbad idi. İndi sizə hal-hazırda gözünüzdən görəcəksiniz ki, nələrdə fərqi deyirəm. Əgər siz də bunu öz aldığınız çayların içində görürsünüzsə, deməli o çay 100% saxtadır. Nəyə görə deyim? Bu qalaqramı almaq problem deyil. Ki, bu qalaqramı səfirləmirəmsə, hətta kilo ilə satırlar, 30 manat, yenə çəsə manat olmalıdır. Amma bunun üzərindəki... Baxın, üzərində başqa rəqəmlər də qeyd olunur. Bilmirəm, görürsünüz, ya yox. Amma bunun üzərində o rəqəmlər yoxdur. Eyni zamanda bunun arxasına strip kod, QR kod var və burada aşağıda Türkiyə nömrəsi var. Türkiyə nömrəsindən də əlaqə saxlayıb, çayı, imini, şəklini atıb, kodunu atıb, öyrənə bilərsiniz ki, bu orijinaldır, yoxsa yox. Bunun QR kodunun təmizliyinə baxın, görürsünüz, tərtəmiz QR koddur. Bunun QR kodunu isə... Oxumaq mümkün deyil. Yəni, oxuyucu onu oxuya bilmir. Çox çətin oxuyur. İndi mən sizə göstərəcəm. Bu arada, mən bu Mary çayını içəndə səhər bir dənə 9-da içirdim, axşam saat 6-da 1-də içirdim. Amma Dioksdan cəmi bir dənə gün ərzində istifadə eləmişəm. Məni yetərəncə susadır və acmağa qoymur. Eyni zamanda Dioksu içərkən yağlı yeməklər falan yeyirəm. Yalan deməyəcəm, kola içirəm. Yağlı yemək yiyirəm, çörəkdə istifadə edirəm, amma Mary-də heç bir şəkildə istifadə eləməmişdim. Sırf arıqlamaq üçün istifadə eləməmişdim, amma bunda istifadə eləsəm də eləməsəm də çəki gedir. İndi sizə fərqini göstərəcəm, gəlin özünüz gözünüzdən şahidi olun bunu. Gözünüzün qarşısında dioksu tökəcəm qabın içinə, stəkanın içinə. Bu arada dioksun kağızını açmaq demək olar ki, mümkün. Bunu belə açdım.
Dökürəm stəkanın içine. Qoxusu da çok qəşəksin. Yani həqiqətən çok güzeldir. Əlavə elədim. Bu dioksumuz. Keçək Meriyə. Meri çayını da götürürəm. Çok asan şekilde yırtılır bu. Qablaşdırılmaz fərqli ola bilər. Buna bir söz deyə bilmərəm. Əlavə elədik. Birinci çayın içindeki rəngləri sizə göstərim diqqətlə. Baxın. Bunun rəngi daha rozludur. Bunun rəngi daha açıqdır. Qoyuruq yerinə. Və videonun ardında sizə göstərəcəm nə proseslər olduğunu. Heç qarışdırmadan belə sizə göstərim. Anında. Birinci buna tökürəm. Köpüklənməsini görürsünüz. Bu şəkildə. İndi bunu yaxınlaşdırıb tam sizə sarı olub olmadığını göstərəcəm. Baxın. Görürsünüz, çayın içində köpüğü ağ rəng deyil, sarı rəngdir. Tam günün altında da bunu sizə göstərəcəm mən indi. Eyni zamanda dioksa da istəyirəm ki, suyu əlavə edək gözünüzün qarşısında. Necə köpükləndiyini görək. Daha yaxşı köpüklənir və ağappaqdır köpüyü. İndi bunun köpüyünün rənginə baxın. Bu sarı deyil. Normal köpükdür. İndi daha yaxından göstərəcəm. Buradan çəkib göstərmək istəyirəm fləşi ilə. Baxın. Sarı köpüklər. Bu Meri çayındadır. Bu isə orijinal. Gördüyünüz kimi dioksdadır. Köpüğünün rənginə baxın. Necə bərbatdır. Bu da normal, orijinal olanın köpüğü. Heç qarışdırmamışam belə ikisini də. Bu orijinal deyil. Eyni zamanda həm halsızlıq, həm baş gecələnməsi, aybaşı pozğunluğu yaradır və insanları da haldan salır. Bu amma susadır. Bu susatmır. Sizə bir məlumatı da dioks çayını içərkən məlumat vermək istəyirəm ki, ətraflı arıqlamaq, arıqlatmamaq məsələsi çox belə qlobaldır. Bunu alandan sonra arıqladım, sonra kökələcəmmi, kökəlməyəcəmmi. Mən qeyd edirəm, 2 ay içdim. 2 ay deyil, 1 ay tam 1 ay Meri içdim. Çünki 2 paç qalmışdıq, bacımla yar-yar içdiyimizə görə hərəmizə 1 ay düşdü. Sonradan içmədim. 6 kilo 600 çəki attım. Daha sonra isə 2 aydır mən Meri içmirəm. Yəni heç bir arıqlama çayı, heç bir şey eləmirəm. İdmana falan gedirdim, onu belə getmədim. Çünki çox tənbəlləşmişdim. Cəmi o vaxtdan bu vaxtda 2 ay ərzində həm yağlı yiyirəm, həm gecə yiyirəm, həm gündüz yiyirəm, fərqi yoxdur. Yəni diyet etmədən çəkimdə 50 kilo 100-ə düşmüşdüm, 52 kilo 300-ə qalxdı. 2 kilo çək fərq elədi ki, normalda zaten mən Meri çayı içsəm də içməsəm də 2-3 ay ərzində bu çəkin qalxmağı normal idi. Səbəb isə yəni dayanmadan yiyirsən, düzənsiz bəslənirsən, gecə yiyirsən, gündüz yiyirsən, çəki alırsan. Ona görə də çeşdiyiniz, içdiyiniz çayların qiymətinə diqqət yetirin. Bu çay 100 manata satıla bilməz. Bunun standart qiyməti var. Artıq sizi aldatmaqdır. Mən sizi deyə bilmərəm, gedin 120 manata alın. Çünki bilirsiniz ki, mən heç vaxt yalandan heç nəyə reklam eləməmişəm və eyni zamanda baha şeyləri reklam eləməmişəm. Həmişə ən əhli variantını sizə seçib göstərmişəm. Arifə bunun qiymətini 65 manatda, 65 manata satır, dioksdur. Mən aldığımın qiyməti 55 manat idi. Nəticədə saxta, hətta 55 yox, 60 manat idi. Mənə endirimdən 55 manata verirdi. Çünki gedib özüm götürürdüm, çatdırılması deyilirdi. 55 manat almışdım o birisini, bu isə 65 manatdır. Amma hər bir halda orijinaldır. Bir də ki, bunu deyirlər ki, içmək olmaz, ziyandır falan. Birincisi, bunun arxasında təlimi var. Kimlərə olar, kimlərə olmaz. Qeyd olunur orada, əgər içindəkilərə, içində olan şeylərə, tərkibində allergiyanız varsa və yaxud hamiləsinizsə və yaxud süz verən anasızsa təbii ki, bunlara olmaz. Tərkibini oxuduqdan sonra düzgün şəkildə istifadə edə bilərsiniz. Gündə bir dənə dioks mənə yetərli olur, yəni bir paçkanı artıq 2 ay istifadə edə bilərəm. Amma ki, digərində heç bir halda çatmırdı, 2 dənəsini bir günə istifadə edirdim. Normalda 2 dənəsi bir günə istifadə olmalıdır, amma bu mənim üçün artıq yetərlidir. Çünki yetərincə susadır. Və yetərincə də məni tox saxlayır. Bu şəkildə siz də alıb istifadə edə bilərsiniz artıq çəkilərdən azad olmaq üçün. Bu qədər. Gələn videolarda nəyin saxta, nəyin orijinal olduğunu yoxlamamı istəyirsinizsə aşağıdan qeyd edə bilərsiniz. Tam araşdırıb sizə məlumat verərəm. Sağ olun, gələn videolarda görüşənə kimi.